İmişli rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə İmişli Cəfərli Əliqullular avtomobil yolunun 3-cü kilometrliyində rayonun Cəfərli kəndi ərazisində qeydə alınıb. Rayonun Yalavac kənd sakini 32 yaşlı Zaur Mirzəyev avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil yoldan çıxaraq su kanalına aşıb. Qəza nəticəsində sürücü və avtomobildə olan sərnişin, rayonun Cəfərli kənd sakini 32 yaşlı Nicat Məmmədov suda boğulub. Avtomobildə olan digər iki sərnişin, Yalavac kənd sakinləri 26 yaşlı Elvin Mustafayev və 29 yaşlı Eldəniz Mehdiyev müxtəlif xəsarətlərlə İmişli rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Abşeronda isə piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Rayonun Mehdabad qəsəbəsi ərazisində Namiq Ağayev idarə etdiyi avtomobillə yolu keçən həmyerlisi Hidayət Əliyevi vurub. Nəticədə piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Abşeron rayon polis idarəsi tərəfindən araşdırma aparılır.